Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Dövlət Baxçalı Türkiyə Böyük Millət Məclisinin sədri olacaq. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğandan açıqlama. Ata İttifaqından Prezidentliyə namizəd Sinan Oğan İTV Xəbərə müsahibəsində Azərbaycana sevgisindən danışdı. Sinan Oğan'ın olduğu yerdə Azərbaycan sevgisi hər zaman olacaqdır. Moskva magistralı dron kamikadze hücumuna məruz qaldı. Ukraynanın Nikolayev şəhərinə isə raket zərbələri indirildi. İraqda dollar qadağan edildi. Hökumət addımını necə əsaslandırır? Amerikalı professor su altında 74 gün yaşayaraq dünya rekordu vurdu. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Slovakiya parlamentinin sədri Boris Kallar'ı qəbul edib. Daha ətraflı məlumatla növbəti buraxılışımızda tanış ola bilərsiniz. İşğaldan azad olunan ərazilərə hər gün canlanma, həyat qayıdır. Bunun üçün Qarabağ torpağında iş yerlərinin açılması, ora qayıdacaq əhalinin işlə təmin olunması üçün dövlət tərəfindən müxtəlif işlər görülür. Sahibkarlara verilən güzəşlər sayəsində iş yerlərinin sayı artırılır. Bu istiqamətdə torpaqların və dövlət əmlakının idarə edilməsi, istifadəyə verilməsi, eləcə də digər məsələlər barədə İqtisadiyyat Nazirliyinin təşkilatçılığı ilə zona müşavirəsi keçirilir. Daha ətraflı əməkdaşımız Şöhrət Eyvazov danışacaq. Salam Şöhrət. Buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyir. Bəli, gördüyünüz kimi Ağdam Quzanlı qəsəbəsində yerləşən Heydərliyev mərkəzində dediyiniz zona müşavirəsi keçirilir. İqtisadiyyat Nazirliyi yanında əmlək məsələləri dövlət xidmətinin təşkilatçılığı ilə burada Ağdamdan başqa Bərdə, Tərtər, Goranboy, Beyləqan, Ağcabədi, Füzuli, İmişli rayonları və Naftalan şəhərində olan demək ki, yerli icra strukturları və bələdiyyələrin nümayəndələri də iştirak edir. Əsas məqsəd torpaq qanunvericiliyinin tələblərinə düzgün əməl olunması. Siz dediyiniz kimi, gələcəkdə bu istiqamətdə də işlərin görülməsi üçün, sahibkarlıq fəaliyyətinin daha belə deyək, stimullaşdırılması üçün şəraitin yaradılmasıdır. Lakin təəssüf ki, bəzi qanun pozuntuları halları olmaqda davam edir. Məsələn, məlumat verilib ki, təkcə həmin ərazilərdə 39 süni göl yaradılması nəticəsində 110 hektara yaxın kənd təsərrüfatı təyinatlı belə deyək, torpaqların əkin dövriyyəsindən çıxarılıb. Bu və digər xəbərlər barədə reportajımız olacaq. Xəbərləri izləyərsiniz. Hələlik isə demək istədiklərim bu qədər. Təşəkkür edirik Şöhrət. Milliyyətçi Hərəkət Partiyası sədri Dövlət Baxçalı Türkiyə Böyük Millət Məclisinin müvəqqəti sədri olacaq. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan yerli televiziyalarının canlı yayımında bildirib. O qeyd edib ki, Baxçalı təklifi qəbul edib. Xatırladaq ki, Türkiyədə keçirilən prezident və parlament seçkilərində hakim Cumhur İttifaqı 322 yerlə məclisdə çoxluq əldə edib. 28 may tarixində isə prezident seçkilərinin ikinci turu keçiriləcək. Hər zaman Azərbaycanın yanında oldum və olmağa da davam edəcəm. Bu sözləri Türkiyədə keçirilən prezident seçkilərində Ata İttifaqından namizəd olan Sinan Oğan deyib. O, Azərbaycana olan sevgisindən də danışıb. Sinan Oğan'ın olduğu yerdə Azərbaycan sevgisi hər zaman olacaqdır. Ondan heç şübhə yoxdur. Sayın Kılıçdaroğlu'nun, evet, son günlərdə ortaya attığı bir proje var. Ama şundan emin olun ki ister Sayın Kılıçdaroğlu ister Sayın Erdoğan olsun, daha her ikisinin de Azerbaycan'ın yanında durmadığı zamanlarda Sinan Oğan Azerbaycan'ın her zaman yanındaydı. Şimdi de Sinan Oğan'ın olacağı yer hep Azerbaycan'ın yanında olacaktır. Azerbaycan'a bakışım aynıdır. Azerbaycan'ın bizdeki sevgi yeri ayrıdır. İnşallah bundan sonra bu işlerde çok daha iyi şeyler yapacağız. Dron kamikadze Moskva magistralına hücum edib. Yerli Telegram kanalları xəbər verir ki, dünən gecə paytaxtdan təxminən 100 kilometr aralı Moskva böyük halqasının 380-ci kilometrliyinə pilotsuz uçuş aparatı düşüb və partlayıb. Hadisə yerinə gələn müstəntiqlər yolda alüminium parçaları, səpələnmiş torpaq və ağac budaqları aşkar ediblər. Dron magistral yoldan bir qədər aralda meşəyə düşüb. Hadisə nəticəsində ölən və yaralananların olmadığı bildirilib.
Ötən gün Ukraynada yenə hava həyəcanı siqnalı verilib. Nikolayev şəhəri Rusiya qüvvələrinin atdığı 2 kalibr raketinin hücumuna məruz qalıb. Bu barədə silahlı qüvvələrin baş qərargahı məlumat verib. Bundan əlavə Konstantinovka şəhərinə də raket zərbələri endirilib. Ümumilikdə ötən gün Ukrayna ərazisinə Rusiya ordusu tərəfindən 57 hava zərbəsi və çoxsaylı reaktiv yayılım atəş sistemlərindən 96 dəfə atəşə məruz qalıb. Rusiya qüvvələri Müdafiə Nazirliyinin yaydığı məlumata görə isə son gün ərzində Ukrayna silahlı qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 102 ərazi Rusiya ordusu tərəfindən vurulub. Bu arada Ukrayna prezidenti Vladimir Zelenski növbəti video müraciətində bildirib ki, 3 ölkə Ukrayna üçün beynəlxalq döyüşçülər koalisiyasının yaradılması üzərində işləməyə razılaşıb. Проте важливо сказати ще одну річ. Ми маємо пам'ятати Belarus prezidenti Aleksandr Lukaşenko səhhəti ilə bağlı şayələr fonunda Rusiyalı məmurla görüşüb. Vladimir vilayətinin qubernatoru ilə bir araya gələn Belarus prezidenti onunla iki tərəfli ticarət məsələlərini müzakirə edib. Bundan əvvəl isə Belarus prezidentinin mətbuat xidməti Aleksandr Lukaşenkonun hərbi komandanlıq məntəqəsində olduğunu göstərən video yayıb. Sol qolunda sarğı olan 68 yaşlı Lukaşenkonun hərbçilərlə görüşdə yorğun görünməsi və boğuq səslə danışması diqqətdən yayınmayıb. Qeyd edək ki, Lukaşenkonun bir həftə ictimaiyyət qarşısına çıxması müəyyən şayələrə səbəb olub. Amerika Birləşmiş Ştatları Çinlə münaqişə və ya yeni soyuq müharibə istəmir. Bunu dövlət katibi Antony Blinken kongresdə dinləmələr zamanı deyib. O qeyd edib ki, Vaşinqton Pekinin nə cür siyasət aparmalı olduğunu deyə bilməz. Bununla belə Amerika Birləşmiş Ştatları öz ideyalarını təbliğ edə və Çinlə rəqabət apara bilər. What I heard in your answer was highly insufficient. İraq hökuməti ölkə ərazisində Amerika Birləşmiş Ştatları dollarının istifadəsini qadağan edən qərar qəbul edib. Hökumətin qənaiyyətinə görə artıq tətbiqinə başlanan qadağa məqsəd İran dinarının istifadəsini artırmaq, gündəlik həyata dolların təsirini zəiflətməkdir. İraq Daxili İşlər Nazirliyi bəyan edib ki, yerli valyutadan başqa hər hansı bir valyutanın istifadəsinə görə ciddi cəza veriləcək. İtaliyada güclü yağışdan sonra baş verən daşqın səbəbindən şimal bölgələrində fövqəladə vəziyyət elan edilib. Yaşayış məntəqələrini və əkin sahələrini su basıb. Sakinlərdən diqqətli olmaq xahiş edilib. Qeyri-sabit hava şəraitinə görə qatarların hərəkəti dayandırılıb, məktəblər bağlanıb. Vəziyyət kritik olaraq qiymətləndirilir. Xorvatiyada da yağan güclü yağış çaylarda suyun səviyyəsinin artmasına, daşqın və təhlükəli vəziyyətə səbəb olub. Burada da fövqəladə vəziyyət elan edilib. Yerli sakinlərə kömək etmək üçün hərbçilər və xilasedicilər əraziyə göndərilib. (Gülüyor) 74 gün su altında Amerikalı professor Joseph Dutry dünya rekordunu vurub. O, bu eksperimenti martda başlayıb. Beləliklə, professor 9 metr dərinlikdə yerləşən su altı yaşayış yerində məskunlaşıb. Lakin Dutry bu nəticə ilə kifayətlənməyib. O, bu rekordu 100 günə çatdırmaq niyyətindədir. Eksperiment iyunun 9-u başa çatmalıdır. Dutry insan orqanizminin uzun müddət yüksək təzyiq altında özünü necə aparması barədə mümkün qədər çox məlumat toplamaq istəyir. Onun sözlərinə görə suyun altında çatışmayan tək şey günəş işığıdır. Bakıda kənd təsərrüfatı və qida sənayesi sərgisi keçirilir. Bakı Expo mərkəzində keçirilən 28-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi Interfood Azərbaycan 2023 və 16-cı Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Kaspiyon Agro sərgisini izləyən media nümayəndələri arasında əməkdaşımız Nərmin Kərim də var. Daha ətraflı o danışacaq. Salam Nərmin, buyurun eşidirik sizi. Hər vaxtınız xeyir olsun Aydın. Qeyd edeyim ki, hər iki sərgi həm kənd təsərrüfatı eləcə də qida sərgisi artıq öz işinə başlayıb və açılış zamanı kənd təsərrüfatı naziri Məcnun Məmmədov eləcə də digər rəsmilər ənənəvi olaraq sərgini gəzdilər, sərgiyə baxış keçirdilər. Hazırda panel müzakirələrdə, amma qeyd edeyim ki, panel müzakirələrdən danışmadan öncə bir məlumatı nəzərinizə çatdırım ki, hər iki sərgidə ümumilikdə 31 ölkədən 479 şirkət təmsil olunur.
hazırda xarici ölkələrin təmsil etdiyi stendlərə baxış keçirirsiniz. Bunu görüntülərdə görürsünüz. Qeyd edeyim ki, az öncə panel müzakirələrindən danışmışdıq. Bu il Heydər Əliyev ili olduğundan az öncə panel müzakirələri də məhz Heydər Əliyevin, milli lider Heydər Əliyevin kənd təsərrüfatının inkişafında roluna həsr edilmişdi. Bu barədə müzakirələr aparılırdı. Hər iki sərgidən ayrıca ayrılıqda danışacaq olsaq, qeyd edelim ki, kənd təsərrüfatı sərgisində sənayenin aparıcı iştirakçıları, yerli və xarici ekspertlər, o cümlədən idxalçılar, ixracatçılar, kənd təsərrüfatı məhsullarının distribütorları, toptan və pərakəndə ticarət nümayəndələri bu sərgidə təmsil olunurlar. Və ümumilikdə kənd təsərrüfatı sərgisində 24 ölkədən 318 şirkət burada iştirak edir, təmsil olunur. Və qeyd edelim ki, bu il ilk dəfə olaraq Naxçıvan Muxtar Respublikasının vahid stendi də bu sərgidə var, təmsil olunur və ayrılıqda işgüzar proqramlar da nəzərdə tutulub. Amma bütün bunlarla bağlı axşam efirə gedəcək reportajımızda daha ətraflı məlumatı təqdim edəcəyik. Hələlik bizdən bu qədər, sözü təkrar sötürürük. Təşəkkür edirik Nərmin, ətraflı məlumata görə. Belə, bu saata çatdıracağımız bunlardan ibarət idi. Mən sizlə sağlaşıram. Efrimizi Seyitov İdmanla Fəridə Abdulla davam etdirəcək. Salam Fəridə. Salam Aydın. Buyurun, sıra sizdə. Təşəkkür edirəm.